Salam əziz izləyicilər, Zabratda bir sotun içində iki otaqlı ucuz həyət evi satışa çıxıb. Evin qiyməti 26.000 manatdır. Bura evin home tuvaleti. Həyəti balazadır gördüyünüz kimi. Ön koridoru. Burada mətbəx. Burada yataq otağıdır. Və belə deyək, zaladır. Bir dəqiqədə qiyməti 26.000 manatdır. Zavrat bir qəsəbəsində yerləşir. Dayanacağı yaxın məsafədə. Yal ağızlarla qiymətlə razılaşmaq olacaq.